Adiyaman da axtarışı xilas etməklərinə gedən Afyon Karahisar xüsusi idarəsi qrupları dağıntılar altında dəyəri təxminən 500 min TL olan qızıllla dolu çanta tapıb. Komandalar çantanın sahibini tapıb dərhal özünə təhvil veriblər. Çantada 60 atal lirəsi və 2 ədəd 20 qramlıq qolbaq olduğu deyilib. Axtarış xilas etmə dəstəsindəki zabitin bu davranışı təqdir edildi. Türkiyədə Kahramanmaraş mərkəzli zəlzələdən zərər çəkən Hatay'ın Antakya rayonunda 23 yaşlı əqli qüsurlu Hüseyn Səfəroğlu dağıntılar altından xilas edildi. Zəlzələdən zərər çəkən Antakya'da axtarış-xilas etmə işləri fasiləsiz davam edir. Zəlzələnin 155-ci saatında əqli qüsurlu olduğu bildirilən 23 yaşlı Hüseyn Səfəroğlu jandarma axtarış-xilas etmə qruplarının səyləri ilə dağıntılar altından xilas edildi. Səhiyyə personalına təhvil verilən Səfəroğlu müalicə altına alındı.